Salam əziz tamaşaçılarımız, əziz söz sənətsevərlər. Hər vaxtınız xeyir olsun. Söz Sultanı Nizami verilişi ilə yenidən qonağınızıq. Dərdə döz, incitmə heç də özgəni. Ellər qəm çəkincə, dərd alsın səni. Leyli və Məcnun. Sirlər xəzinəsi. Xosrov və Şirin poemalarından sonra Leyli və Məcnun mövzusunda əsər yazan şair bu mövzudan istifadə edərək insan və zaman, təbiət və cəmiyyət hadisələri ətrafında rəngarəng düşüncələrini əks etdirmişdi. Eşqsiz bir ürək heçliyə varsın, onu qəm selləri yuyub varsın, Leyli və Məcnun.